Prezident İlham Əliyev bir neçə kəndin azad olunmasını elan edib. Dövlət başçısı bu barədə öz Twitter hesabında məlumat yayıb. Məlumatda deyilir, rəşadətli Azərbaycan ordusu tərəfindən Füzuli rayonunun Qaradağlı, Xatunbulaq, Qarakollu, Xocavənd rayonunun Bulutan, Məlikcanlı, Kəmərtük, Təkə, Tağasir kəndləri işğaldan azad edilib. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Ermənistan Silahlı Qüvvələri 10 oktyabr 2020-ci il tarixində saat 12-dən etibarən elan edilmiş humanitar atəşkəs rejiminin tələblərini 1949-cu il tarixli Cenevre Konvensiyalarının əsas norma və prinsiplərini kobud şəkildə pozmaqla dinç mülki əhalimizə qarşı terror əməllərini davam etdirir. Medical Media Baş Prokurorluğa istinadən xəbər verir ki, 14 oktyabr tarixində səhər saatlarından başlayaraq düşmən tərəfinin silahlı birləşmələri tərəfindən Tərtər rayonu müxtəlif istiqamətlərdən intensiv raket və ağır artilleriyadan atəşə tutulub. Rayonun ərazisində kənd orta məktəbinin həyətinə mərmi düşməsi nəticəsində Tərtər rayon icra hakimiyyəti başçısının Düyərli kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi 1971-ci il təvəllüdlü Zeynalov Ramiz Surxayoğlu, Əsgərli kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi 1966-cı il təvəllüdlü Əhmədov Kəmran Vilayətdin oğlu, kənd sakinləri 1976-cı il təvəllüdlü Əliyev Mətləb Cəmşid oğlu, 1987-ci il təvəllüdlü Əhmədov Xəyyam Məhəmməd oğlu, 1965-ci il təvəllüdlü İbrahimov İlqar İbrahimoğlu, 1996-cı il təvəllüdlü Ağazadə Firdosi Alimoğlu və 1960-cı il təvəllüdlü Süleymanov Ağa Süleymanoğlu müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdiriliblər. Bundan başqa, Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin cəbhə boyu zonaya ezam olunmuş əməkdaşı, 1983-cü il təvəllüdlü Qəmbərov Namiq Malikoğlu, Ermənistanın mülki əhaliyə qarşı törətdiyi təxribatları dünya İctimaiyyətinə çatdırarkən televiziyanın xidməti avtomobilinin atəşə tutulması nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Avtomobilə isə ciddi ziyan dəyib. Oktyabrın 14-də gecə saat 1 radələrində Azərbaycanın işğal olunmuş Kəlbəcər rayonu ilə yaxın sərhəd zonasında Ermənistanın bir neçə əməliyyat taktiki ballistik raket kompleksinin start mövqeyində yerləşdirilməsi müşahidə olunub. Medical Media Müdafiə Nazirliyinə istinadən xəbər verir ki, bu ərazidəki raket kompleksləri Azərbaycanın Gəncə, Mingəçevir və digər şəhərlərindəki dinç əhali və infrastruktura doğru hədəflənib. Oktyabrın 11-də Ermənistan tərəfindən Gəncə şəhərində törədilmiş hərbi cinayətə bənzər növbəti hadisənin tekrarlanmaması və raket hücumunun qarşısının alınması məqsədi ilə Azərbaycan ordusu tərəfindən qabaqlayıcı tədbirlər görülüb. Nəticədə, atəş üçün hazırlıq vəziyyətinə gətirilən əməliyyat taktiki raket kompleksləri legitim hərbi hədəf kimi tərəfimizdən zərərləşdirilib. Oktyabrın 13-dən 14-nə keçən gecə isə cəbhənin Ağdərə-Ağdam və Füzuli-Hadrut-Cəbrayıl istiqamətlərində vəziyyət gərgin olaraq qalıb. Ermənistan silahlı qüvvələrinin bölmələri gecə ərzində cəbhənin bəzi istiqamətlərində Azərbaycan ordusunun mövqelərinə basqın edib və görülən tədbirlər nəticəsində itki verərək geri oturdulub. Azərbaycana 510 yeni İlizarov aparatı gətirilib. Aparatlar hərbi hospitallara paylanılıb. Medical Media xəbər verir ki, aparat ayrı-ayrı sümük parçalarının uzun müddətli fiksasiyası sümük toxumasının zədələnməsini azaltmaq üçün mühüm tibbi avadanlıq hesab olunur. İlizarov aparatı 2 metal üzük və 2 cüt spikeri ilə təmsil olunur. Müxtəlif diametrli metal spikeri keçməklə sümüyün metafizial hissəsinə adaptasiya edilir. İlizarov aparatının fərqli bir xüsusiyyəti onun çox ölçülü olmağı və universallığıdır. Modifikasiyalar və müxtəlif əlavə adaptasiyalar sayəsində osteosintezin bu üsulu müasir tibb təcrübəsində geniş tətbiq tapıb. Aktiv müharibə şəraitində hərbi, eyni zamanda mobil hospitallarda da bu aparatlar hərbiçilərin sağlamlığına qovuşması, onların daha tez tibbi ehtiyaclarının qarşılanması baxımından yüksək əhəmiyyət daşıyır. Bu aparat sayəsində çox sayda əsgərimiz öz sağlamlığına qovuşacaq. Azərbaycanda epidemioloji vəziyyət nəzarət altındadır. Buna baxmayaraq, qarşıda bizi soyuq qış fəsli gözləyir. Bu mövsümdə respirator, hava damcı yolu ilə yoluxan xəstəliklər çoxalır. Medical Media xəbər verir ki, bu sözləri Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi Elmi Komitəsinin sədri Professor Akif Qurbanov deyib. Onun sözlərinə görə, COVID pandemiyası dövründə payız-qış mövsümü bir qədər problemlər yarada bilər. COVID xəstəliyinə hər hansı respirator xəstəliyin qoşulması gözlənilə bilər.
Bu ilk növbədə qrip xəstəliyidir. Ona görə də vaksinasiya hazırki durumda aktualdır. Əgər COVID-19 xəstəliyi ilə birlikdə qripə rast gəlinərsə, bu ağır hallara gətirib çıxardır. Əvvəlki illərdə qrip əleyhinə peyvənd prosesi olsa da, indiki kimi ciddi olmuyub. Biz koronavirusun çətinlik yaratdığı dönəmdə yaşayırıq, deyən professor mövsümü qrip əleyhinə vaksinasiyanın əhəmiyyətli olduğunu əlavə edib. Azərbaycan Respublikası Nazirlər Kabineti xüsusi karantin rejimi ilə bağlı əlavə tədbirlər barədə qərarında dəyişiklik edib. Medical Media xəbər verir ki, qərara əsasən xüsusi karantin rejimi dövründə operativ və xüsusi təyinatlı nəqliyyat vasitələrinin, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Sabirabad şəhərinə, Sabirabad rayonunun Cavad, Türkədi, Qalağayın və Kürkəndi kəndlərinə, Şəki şəhərinə və Kiş kəndinə giriş-çıxış dayandırılır. Bu qərar 2020-ci il 14 oktyabr gecə saat 12-dən qüvvəyə minir. Dünyada koronavirusa yoluxanların sayı 38 milyonu ötüb. Medical Media World Matters Info-ya istinadən xəbər verir ki, hazırda bu rəqəm 38.344.245-dir. İnfeksiya nəticəsində 1.090.121 nəfər dünyasını dəyişib. Pandemiyanın başlanğıcından 28.834.095 nəfər xəstəliyə qalib gəlib. Yoluxma sayına görə dünya dövlətləri arasında Amerika Birləşmiş Ştatları liderdir. İkinci və üçüncü yerləri Hindistandan Braziliya paylaşır. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatı koronavirusu 2020-ci il martın 11-də pandemiya elan edib. Reanimatolog həkimlərimizə həm burada, həm də cəbhədə çox ciddi ehtiyac var. Yenə də xalqımızdan xahiş edirik ki, koronavirusla mübarizədə həkimlərə dəstək olsunlar. Medical Media xəbər verir ki, bu sözləri Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin Xəstəliklərin Profilaktikası və Kontrolu Şöbəsinin müdiri Yaqut Qarayeva deyib. Biz baş verə biləcək bütün proseslərə hazırıq, amma kömək istəyirik ki, iki cəbhəyə yox, bütün diqqətimizi bir cəbhəyə yönəldək, deyə o bildirib. Şiddətli koronavirus xəstələrinin bir hissəsində bədəni viruslardan qoruyan interferona qarşı antikor inkişaf edir. Medical Media RIA Novosti istinadən xəbər verir ki, bu fikirlər Qamileya mərkəzinin rəhbəri Aleksandr Ginzburg'a məxsusdur. Ağır xəstələrin 10-15%-ində interferona qarşı antikorlar inkişaf edir ki, bu da yalnız ikinci immunitet reaksiyasını deyil, hətta anadan gəlmə təbii immun cavabını da bloklayır. Bu kəşf xəstəliyin səbəb olduğu agent SARS-CoV-2 virusunun patogenezinin araşdırılması çərçivəsində müəyyən edilib, deyə akademik bildirib. Qeyd edək ki, interferon orqanizm tərəfindən virusun təsirinə qarşı sintez olunan qoruyucu zülaldır. İnterferonların əsas funksiyası orqanizmin toxumalarının sağlam hüceyrələrinin virusa yoluxmasının qarşısını almaqdır. Onlar xəstəliyin ilk mərhələsində yaranır, hüceyrə arası sahəyə ifraz olunur və özündən sonrakı hüceyrələrdə virusların çoxalmasını inqibirləşdirir. Orqanizmdə virusun yayılmasını məhdudlaşdırmaqla ilkin müdafiə xəttini əmələ gətirir. Ümumdünya Səhiyyə Təşkilatının Fövqəladə Hallar üzrə Regional Direktoru Dorit Nitsan dünyada koronavirusun ikinci dalğasının olmadığını açıqlayıb. Medical Media xəbər verir ki, Dorit Nitsan bu fikirləri pandemiya ilə bağlı konferans zamanı açıqlayıb. Üst rəsmisi bildirib ki, koronavirusun növləri və formaları göstərir ki, pandemiyanın hansısa ikinci dalğası yoxdur. Onun sözlərinə görə, bəzi dövlətlərdə yoluxma yüksək olsa da, bəzilərində bu göstərici aşağıdır. Nitsan vurğulayıb ki, dünyada koronavirusa yoluxanların cəmi 5%-i ağır vəziyyətdə olduğuna görə, insanlar bu xəstəliyin ciddiliyinə əhəmiyyət vermirlər. Britaniya Kolumbiyasındakı Simon Fraser Universitetinin tədqiqatçıları maska taxmağın COVID-19-un yayılmasının qarşısını alınması istiqamətində əhəmiyyətli rolu barədə dəlillər aşkarlayıb. Medical Media, Medic Forum saytına istinadla xəbər verir ki, tədqiqatla bağlı rəy alınmadığına görə nəticələr dərc olunmadan öncəki hazırlıq mərhələsindədir. Layihə müəllifləri maska taxmağın qapalı mühitdə məcburi olduğu yerləri digərləri ilə müqayisə etdikdə iyun-iyul ayları ərzində COVID-19-a 25-40% az yoluxma faktı qeydə alınıb. Maskalardan istifadə sayəsində bir həftə ərzində 700-1100 nəfər az insan koronavirusa yoluxub. Alimlər iyul və avqust aylarında məcburi maska rejimi tətbiq edilmiş Ontario İctimai Səhiyyə sahəsinin 34 şöbəsində müşahidə aparıblar. Sonradan alimlər tərəfindən bütün Kanada ərazisində aparılan müvafiq tədqiqatlar nəticəsində əyalət Səhiyyə Departamentindən alınan məlumatlarda oxşar rəqəmlər aşkarlanıb.
Tədqiqatın nəticələri göstərir ki, müvafiq qadağaların tətbiq olunmadığı yerlərlə müqayisədə, məhdudiyyətlərin qüvvədə olduğu müəssisələrdə, insanların sıx toplaşdığı qapalı məkanlarda 48%-dən 57%-ə qədər az yeni yoluxma faktı qeydə alınır.